müqavilə bağlamışsınız şirkətlə və buranı icarəyə vermişsiniz. Bu müqavilənin bəndlərini pozarkən siz kompensasiya ödəmişsinizmi? Siz məsul şəxsiniz və biz sizin idarədəyik. Hələ bu Əliyar bizə də bir insan təzyiqlər göstərir. Almatur götürüb üstümüzə çəkir. Biz dedik ki, bizim evimiz gedir də, biz məcburuq gözümüzü yandıraq. Dedim, mən sizə bir dənə yaxşı məsələt görürüm, mübariz müəllim dedim. 92 nə yox, 95-lə gözümüzü yandıraq. Kanalımıza müraciət edən Qıtan Seyidov bildirir ki, o, Azinşaat MMC-yə məxsus Binəqədi DSK 4 yolundakı obyekti 2 illik müqavilə əsasında icarəyə götürüb. Lakin sözü gedən obyekt icarə müddəti bitmədən Faboya şirkətinə satılıb. Sahibkarın sözlərinə görə Azinşaat rəhbərliyi onlara kompensasiya ödəməkdən boyun qaçırır və işlərinə də mane olur. Təfərrüatlar video reportajda. Biz burada sahibkarlıqla məşğuluq. Aqlay Seyx qurmuşuq burada, 2 illik müqavilə bağlamışıq. Həmin baba indi sizə əl qaldıran şəxsiyyətsiz olar. Biz orada gətirib 70 min pul xərcləmişik həmin ərazidə. Biz də bura düşəndə ondan soruşmuşuq ki, Əliyar kişi bura satdıqdadır yoxsa yox? Deyib yox, nədənsə gətirib. Adı Əliyardır, hə? Əliyardır. Onun vəzifəsi nədir burada? Buxaltır, mühasibdir. Az inşaatın mühasibi. Bizdə də çox acınacaqlı vəziyyətdir. 2 aydan yuxarıdır ki, bizim bura xam malımız girmir. Buranı satıblar, qarşı tərəfi satıblar FABA. Bu həmin gördüyünüz ərazini satıblar FABA. FABın boya, FAB boya. FAB boya. Biz FAB'ın rəhbərinin də yanında olmuşuq. FAB Anar müəllimin yanında, Anar Əliyev. Götürüb buranın yiyəsinə zəng edib, Azrinşatın yiyəsinə, Samir müəllimə. Ki, yəni bu cəmaatın get halallığın pulunu ver, təzminatın verginə, bunlar gəlməsin mən ofisimə. Deyib ki, yox, mən onlara pul verəndirəm, siz onlara söz verməyin. Biz də dedik ki, öyrəcə, belədirsə biz gedirik cənab prezidentin qəbuluna. Dedilər, siz gedin cənab prezidentin şəxsən özünə şikayət edir. Gör nə qədər indi 6 milyon dollara buranı satıb bu adam. Bir dənə sahibkarı əzmək olmaz, incitmək olmaz. Yəni bu hələ bu adi bir adamdır. Bu xaltırdı, sizə bu yumruq atır. Görün indi bunun rəhbəri olsa necə olar? Xahiş edirəm, bizə kömək edin. Biz səslənirik buradan cənab prezidentə, baş prokurora, Əli Nağıyevə, Daxili İşlər Nazirinə. Bizim haqqımız burada tapdalanır. Özə bizi həqiqətən də ölümlə hədələyirlər. Bu sizə yumruq atan deyib, yəni sizi aradan götürəcək. İcarəyə götürmüşük, 2 illik müqavilə ilə. Gətirib avadanlıqları özümüz qurmuşuq. Xahiş edirəm, gedin oranda sökün. Mənim sexdə bu saat əgər sökünün... Müqavilə vaxtı bitir? Xeyr. 2 aydan yuxarıdır ki, biz burada bir dənə daş gətirib içəri salıb kəsəmiz. Biz də sahibkarıq da, bizim də yanımızda 4-5 adam, hər sexdə 5 ailə işləyir. İndi 5 ailə az deyir ki, cənab prezident həmişə də diqqət göstərib sahibkarlara. Amma belənsə bu, yəni aşağı təbəqələr bizi, biz həqiqətən də çox pis durumdur. Yerindən təmirləmir, nə də deyir avadanlıqları sök, özün get təkrar bankaya gir ginə, get evi satıram, mən də 2 dənə evi girov qoymuşam bankaya. Nə qədər xərc çəkmisiniz? Vallahi ki, 70 min. Yəni biz bilsəydik ki, bizim də müqaviləmizi hər ay bu adam dəyişirdi. Baba, bu həmin bu maşinlik var ha. Hər ay müqaviləni yeniləyirdi. Bu gördü ki, bura satılıb. Buranı indi kim alıb? FAB boya, Anar müəllim, Anar Əliyev. Hələ bu Əliyar bizə də belə insan təzyiqlər göstərir. Almatur götürüb üstümüzə çəkir. Faktiki göz qabağında. İndi burada mən yalan falan heç nə demirəm. Bizim də vəziyyətimiz çox belə çətin durumdur yox. Çox hədsizdiriz. Mənim adım Seyidov, Qıton inkişaf olur. Yəni xahiş edirəm, mənim də təhlükəsizliyimin qorunmasına mənə kömək edirlər. Mən də banka pul ödəyirəm. İkinci aydır ki, mən konkret banka ödəyəmirəm. Bu gördüyünüz hamısı işçilər, FAB-ın işçiləridir. Buradan çıxırlar, gedirlər orada abidlərini elirlər, ujinlərini elirlər, buradan gedirlər. Anar müəllim deyir, mənlik deyil, mən almamışam. Bəs sən almamışsansa, niyə hər gün gəlib burada sən işə nəzarət edirsən? Adam dostunun, tanışının işinə bir dəfə gedər də, amma hər gün sən gəlib sizliydi. Biz də bildik ki, yəni Anar müəllimdir. Anar müəllim başqa adam adına forum tədətdirib buranı. İndi bir ildən, 5 aydan sonra bilinəcək ki, həqiqətən buranın rəhbəri Anar müəllimdir. Bax, həmin o gördüyünüz bu binanın da yerində Omid Stroy Material mağazını tikiləcək. Həmin baba bu. Köhnə bu binanın yeri. Laf əvvəl olub panel zavod. Sovetin dövründə panel zavodu dövlətin olub. Buranı da özəlləşdiriblər. Torpaq əmlakındır. Üstündəki bu mülk hamısı az inşaatındır. Mənim də bu günləri gedib hesab etdirmişəm. Mənim bura çəkdiyim xərcdən biri də 90 mini ötür mənim xərcim. Həmin bu tikintini aparan bir dənə prorab var. Adı Zahiddir. O bizə bir-iki dəfə gəldi, dedi ki, yəni Anar müəllim gəlib sizinlə görüşəcək, narahat olmayın. Üstündən bir 10 gün keçdi, gəlmədilər. Mən bundan soruşdum ki, Anar müəllim axı gəlmədi, bizə bir xəbər demədiniz. Dedi, Anar müəllimi
xanım bu işdən kənarlaşdırdı. Soruşdum bundan ki, hansı xanım? Dedi Mehriban xanım. Yəni gör hələ bunların prorabı. Mehriban xanımın adına, yəni birinci xanım, dünya Azərbaycanın birinci xanımı, vitse prezidentin adından hələ bu prorab. Sizin bu danışığınızı biz yazılı şəkildə xanıma göndəririk ki, yəni sizin adınızdan istifadə edirlər burada. Kompensasiyadan ümumiyyətlə söz getmir. Burada birini təyin ediblər, mübarizatlı bir adamdır. İcraçı direktordur. İcraçı direktor bu həmin İsa mənim şərikimdir. İcraçı direktor burada söhbət edirdi. Dedi, mən sənə bir dənə məsləhət görürüm. Dedi, görürüm. İndi biz deyirik, yəqin axsaqqal adamdan isə yaxşı bir məsləhət görürüm. Biz dedik ki, bizim evimiz gedirsə, biz məcburuq gözümüzü yandıraq. Bankın pulunu ödəyəmirsə, evimiz gedirsə, biz intihar eləmək çətin. Dedi, mən sizə bir dənə yaxşı məsləhət görürüm, Mübariz müəllim deyir bunu. 92 nə yox, 95 ilə özünüzü yandırın. Göstərməyi 9 aydır göstərir, amma 2 aydan da yuxarıdır ki, konkret olaraq bizim günümüz güzaramız budur. Ki, bunların hansına da deyirsən ki, gedib biz şikayət edəcəyik, müraciət edəcəyik. Deyirlər, get hara istəyirsən, deyirəm. 70 min pul xərcləmişik, plus bizim burdan köçüb getməyimizə, bizim harasa gedib sığışmağımıza 30-40 min də pul lazımdır. Buranın da, bu materialların da hamısını mən harasa daşıyıb aparmalıyam. Bunun da aparıb harasa sığışdırmağına, yerlənib yataqlanmağına, özü boyda bir ərazi lazımdır ki, mən hamısı da pul tələb edir, hamısı. Adı bir dənə kram kuşuya gətirirsən, bura 300-400 mata gəlir gün işləyir. Mən nə ilə aparım onu? Yəni bu boyda biri deyir 30 milyon euro mən deyir bura pul xərcləyəcəm, biri də 6 milyon dollara satıb buranı. Bu 50 milyonun civarında qarşısında 300 min, 400 min nə puldur ki? Cəmaat deyir mən 50 milyon pulum olsun, mən 500 min aparıb bundan yetim yesir evinə paylayaram, nəzir eləyərəm. Bunların da nəzir belənsən biz elək ki, bərbaxt eləməyin deyirlər. Bunlar yəqin ki, özlərində nəzir götürürlərmiş ki, biz bura sahibkar gətirək, düşsünlər bizə hər ay pul versinlər. Bak bu dəqiqə suyumuzu kəsiblər, suyumuzu. O transformator orada işlək vəziyyətdədir. Onu söndürmüşdülər, bir 10 günü oy söndürdülər. Yəni bizim valla çox azan-azalı vəziyyətdir, Allah hamd olsun. Mənim bura çəkdiyim xərci, Pirusa mənim buradan söküb getməyimi xərcini onlar verməlidir ki, mən gedib arasa işimi qurum, işləyim. Mən 2 aydan yuxarıdır ki, valla ki, bir dənə daş biz içəri salıb işləyəm. İmkan vermirlər. İmkan vermirlər. Gətirib neçə dəfələr maşın gəlib, blok kamaz gəlib ora. 2 gündən 3 gündən yatıb əlavə də pullar ödəmişəm ona. O da çıxıb gedib aparıb boşaldıb nə harasa bir dəriyə yazılıb. Onun pulunu ödəmişəm amma mən materialımı gətirib sənə salıb işləyəm mən. Məsələ ilə bağlı mövqe almaq istədiyimiz və Qutan Seyidovun Azinşadın mühasibi olduğunu bildirdiyi Əliyar adlı şəxs cavab vermədiyi kimi jurnalistlərə fiziki təzyiq göstərib obyektivlərdən qaçaraq gizləndi.